mənzili dardır bu fəna mülkündə. Hər günün aləyi zardır bu fəna mülkündə. Nə qədər canlı ki vardır bu fəna mülkündə. Xaliqin sirrinə, əsrarına bağlanmalıdır. Xaliqin sirrinə, əsrarına bağlanmalıdır. Can fəna aşıq odur, darına bağlanmalıdır. Əhdə bağlanmalı, ilqarına bağlanmalıdır. Rəhim dildür ilahi, atalar yaxşı deyib. Çalış ki etmə günahı, atalar yaxşı deyib. Şairin sözdür silahı, atalar yaxşı deyib. İti xəncər kimi şalvarına bağlanmalıdır. İti xəncər kimi şalvarına bağlanmalıdır. Canfəda aşıq olan yarına bağlanmalıdır. Ömür təzə böyük şal olmuş, Mürteza təqdi xilafətdə böyük şal olmuş. Eşqə sərkərdə Əliyəm Vəliyullah olmuş. Sən deyən dilbərə heyran gecələr mah olmuş. Gün səhərlər gülü ruxsarına bağlanmalıdır. Gün səhərlər gülü ruxsarına bağlanmalıdır. Can fəda aşiq olan yarına bağlanmalıdır. Əhdə bağlanmalı, ilqarına bağlanmalıdır. Adətidir ki, zər alar zərgərdən. Ya şəfaət diliyər Həzrəti Peyğəmbərdən. Ya şəfaət diliyər körpə Əli Əsqərdən. Ya da Peyğəmbərin oxşarına bağlanmalıdır. Ya da Peyğəmbərin oxşarına bağlanmalıdır. Can fəda aşıq olan yarına bağlanmalıdır. Can fəda aşıq olan yarına bağlanmalıdır. Ay görüm zülmün evi elə sökülüb durulmasın. Ay görüm zülmün evi elə sökülüb durulmasın. O suya çeşmə deməzlər ki axıb durulmasın. Mən bilən aşıq gərək gözəlliyə vurulmasın. Yarının ismətinə arına bağlanmalıdır. Yarının ismətinə arına bağlanmalıdır. Can fəda aşıq olan yarına bağlanmalıdır. Əhdə bağlanmalı, ilqarına bağlanmalı. Şah gərəkdir ki, nəzakətli ola quluna görə. Mən bilən bağbana əhsən düşə məhsuluna görə. Ki gərək bağbana əhsən düşə məhsuluna görə. Dostudur ki, kiməsə dost deməsin puluna görə. Nə onun dövləti nə var, nə bağlanmalıdır. Nə onun dövləti nə var, nə bağlanmalıdır. Can fəda aşıq olan yarına bağlanmalıdır. Bayrağı bayrağ kimidir maşallah. Vətənin torpağı torpaq kimidir maşallah. Dostum elməkdinə bax dağ kimidir maşallah. Ürək uçqarların uçqarına bağlanmalıdır. Ürək uçqarların uçqarına bağlanmalıdır. Zahmeda aşıq olan yarına bağlanmalıdır. Əhdə bağlanmalı, ilqarına bağlanmalıdır. Ay bu mərdanələrin saxlasın Allah qəddin. Ay bu mərdanələrin saxlasın Allah qəddin. Ona insan deyərəm kesməsin heç vaxt həddin. Ona insan deyərəm kesməsin heç vaxt həddin. Şad günündə çoxalar dostlarımız elmətdin. Kişi dar gündə tərəfdarına bağlanmalıdır. Kişi dar gündə tərəfdarına bağlanmalıdır. Can fəda aşıq olan darına bağlanmalıdır. Əhdə bağlanmalı, ilqarına bağlanmalıdır. Can fəda aşıq olan darına bağlanmalıdır. Sağ olun. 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 Sağ